Vətən müharibəsində ordumuzun qələbəsini həzm edə bilməyən ermənilər təxribatlarından əl çəkmir. Bu dəfə onların saxtakarlığı Niderlandda ifşa edildi. Avropa Azərbaycanlıları media qrupunun rəhbəri Emil Əliyev AR24-də açıqlamasında soydaşlarımızın erməni yalanına qarşı necə birlik nümayiş etdirməsindən danışıb. Bu dəfə də ermənilər bu çirkin əmələ əl atdılar. Niderlandda qeydiyyatda olan erməni təşkilatı Qaragin Nejde adını daşıyan, yəni bildiyiniz kimi o 2-ci dünya müharibəsində almanlar tərəfində vuruşmuş bir faşist olub. Onun adını daşıyan bu səhifə ümumiyyətlə Azərbaycan səfirliyinə qarşı və Azərbaycana qarşı bir çox aksiyalar təşkil edir. Yəni çox radikal bir təşkilatdır və bu dəfə də onlar 27 fevral Azərbaycan səfirliyin qarşısında toplaşdılar və öz uydurma və qondarma soyqırımları haqqında aksiya elədilər. Avropa Azərbaycanlıları media qrupunun rəhbəri Emil Əliyev verdiyi özəl müsahibədə aksiyadan sonra Niderlandda fəaliyyət göstərən və faşist Qaragin Nejdenin adını daşıyan radikal erməni təşkilatının təxribata əl atmasından da danışıb. Bildirib ki, radikal təşkilat Xocalı soyqırımının qurbanlarına ermənilər kimi təqdim edib. Bundan xəbər tutan kimi soydaşlarımız dərhal kampaniya başladı. Mən rəhbərlik elədiyim Avropa Azərbaycanlıları, European Azərbaycanis 35 minlik böyük bir Facebook qrupumuzu idarə edirik və həmin qrup vasitəsilə biz bu məlumatı o saat paylaşdıq və çağırış etdik ki, bütün bizim üzvlərimiz həmin ermənilərə reaksiya versin. Çox keçmir ki, Niderland, İtaliya və Avropanın digər ölkələrində yaşayan həmyerlilərimiz paylaşımı sildirməyə nail olublar. Bunun üçün isə cəmi 10 dəqiqə vaxt sərf edilib. Həmin şəkil artıq yoxdur. Ümumiyyətlə, həmin status yoxdur. Həmin səfirliyin qabağında çağırış tələbi və digər böyük bir erməni dilində mətn var idi. O, yəni, tamamilə silindi. Yəni, ermənilər pərt oldular. Aşkarlandı ki, onların daha bir yalanı üzə çıxdı və yəni, həmin statusu bir dəfəlik sildilər. Gələcəkdə bu cür hadisələrin təkrarlanmaması üçün Emil Əliyev təkliflə də çıxış edib. Bildirib ki, ölkəmizə məxsus bütün faktlarla bağlı data baza yaradılmalıdır. Belə olan halda saxtakarlığı daha tez müddətdə ifşa etmək asanlaşacaq.